Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Türkiyədəki zəlzələdən ürək dağlayan fotolar. Xəbər verdiyimiz kimi bugün səhər Türkiyənin Kahramanmaraş şəhərində 7 bal gücündə zəlzələ olub. Zəlzələ ölkənin bir çox şəhərində dağıntılara, insan tələfatına səbəb olub. İlkin xəbərlərə görə yüzlərlə yaşayış binası dağıdılıb və son açıqlamaya görə ölənlərin sayı 76 nəfərdir. Zəlzələ Türkiyənin Mersin, Diyarbəkir, Adıyaman'da daxil olmaqla bir çox şəhərində hiss olunub. Hadisə yerindən fotoları təqdim edirik. Azərbaycanda da zəlzələ təhlükəsi varmı? Rəsmi açıqlama. Türkiyədə baş verən güclü zəlzələnin Azərbaycana heç bir təsiri yoxdur. Bunu trendi açıqlamasında Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişli deyib. Zəlzələ qeydə alınan yer Azərbaycandan kifayət qədər uzaqdır. Yəni bu hadisə ölkəmizin seismogen ocaqlarına təsir edib oyada bilməz. Orada gedən tektonik proseslərin dərindiyi qırılmaların Azərbaycanla ümumiyyətlə bağlılığı yoxdur. Əhalinin təşvişə düşməsinə heç bir əsas yoxdur. Hər gün ölkəmizdə yeraltı təkanlar qeydə alınır. Bu təbii prosesdir. Lakin təkanların çoxu hiss olunmur. Azərbaycanda güclü zəlzələ gözlənilmir, deyə o bildirib. Qeyd edək ki, bugün Türkiyədə 7 bal gücündə maqnitudalı zəlzələ olub. Türkiyədə zəlzələdə ölənlərin sayı 76 nəfəri keçib, 440 nəfər yaralı var. Zəlzələnin ocağı Kahramanmaraş şəhərinin Pazarcıq rayonu ərazisində 7 kilometr dərinlikdə olub. Zəlzələ nəticəsində Diyarbəkir, Malatya, Osmaniyə və Şanlıurfa əyalətlərində ciddi dağıntılar var. Prezidentdən tapşırıq 370 Fövqəladə Hallar Nazirliyi işçisi Türkiyəyə göndərilir. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığı ilə Fövqəladə Hallar Nazirliyinin 370 nəfərlik heyəti Türkiyəyə göndərilir. Bu barədə Türkistan'a Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilib ki, bugün səhər saatlarında Türkiyədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarına dəstək məqsədilə nazirliyin ilkin olaraq 370 nəfərdən ibarət çevik xilas etmə qüvvələrinin qardaş ölkəyə yola düşməsi üçün hazırlıq işlərinə başlanılıb. Qeyd edək ki, Türkiyədə Bakı vaxtı ilə bugün saat 7:30-da olan məlumata əsasən 7 şəhərdə zəlzələ nəticəsində 76 nəfər ölüb, 440 nəfər yaralanıb. Paşinyan Türkiyəyə yardım təklif etdi. Türkiyə və Suriyada baş verən çoxlu sayda insan tələfatı ilə nəticələnən dağıdıcı zəlzələ xəbəri bizi kədərləndirdi. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan sosial şəbəkə hesabında yazıb. Həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı verir və yaralananların tezliklə sağalmasını arzulayırıq. Ermənistan yardım göstərməyə hazırdır, deyə o əlavə edib. Lavrov Ermənistanı qamçılayır, Şoygu qoğal verir. Rusiyanın iki başlı oyunu, xüsusilə son dövrlərdə Rusiya-Ermənistan münasibətlərində çox ciddi bir gərginlik müşahidə olunur. Hətta gərginlik o qədər artıb ki, artıq Rusiyanın Gümrüdəki 102-ci hərbi bazasının ləğvi, o cümlədən Ermənistanın KTMT-dən çıxması kimi məsələlər bugün aktuallaşıb. Bu sözləri Yeni Sabah açıqlamasına Milli Məclisin deputatı Elman Nəsirov deyib. Millət vəkili Rusiyanın Xarici İşlər Naziri rəhbəri Sergey Lavrovun Dmitri Kisilyova verdiyi müsahibədə Ermənistanın Azərbaycanın 7 rayonunu vaxtı ilə işğal etməsi faktının təsdiqlənməsi ilə yanaşı, bugün Qarabağın dağlıq hissəsində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı qüvvələrinin təxribat yönümlü açıqlamaları arasında ziddiyyətlərdən söz açıb. Nəsirov bunu siyasi manipulyasiya kimi qiymətləndirib, onun sözlərinə görə hələ bu az imiş kimi Ermənistan əvvəl Avropa İttifaqının 40 nəfərlik müşahidə qrupunu 2 ay müddətlik öz ölkəsinə dəvət etmişdi. İndi isə bunun müddətini 2 il uzadıb. Millət vəkili əlavə edir ki, bugün Rusiyada Kremlə yaxın olan politoloqların ilkin rəyi bundan ibarətdir ki, əgər Avropa İttifaqının mülki missiyası 2 ilə yaxın müddət Ermənistana gəlibsə, bunun ardınca artıq NATO-nun hərbi missiyası gələcək. Onun fikrincə buna baxmayaraq görünür ki, burada Rusiyanın ayrı-ayrı nazirlikləri özünə məxsus manevr edirlər. Belə ki, Xarici İşlər Naziri bir fikir söylüyor, amma Müdafiə Naziri başqa bir fikir. Yəni Müdafiə Nazirliyi yenə də həmin əraziləri öz adı ilə çağırmır. Qarabağ deyil,
Dağlıq Qarabağ ifadəsi işlədir və bu ərazidəki bölgələrin əksər adlarını bir çox hallarda erməni adları ilə qeyd edir. Mənə elə gəlir ki, bu manevr məsələsidir. Yəni, Ermənistanı qamçılamaq istəyəndə Lavrovun səsləndirdiyi fikirlər qabağa çəkilir. Yox, qoğal vermək, başını tumarlamaq və könlünü almaq istəyəndə artıq Rusiya Müdafiə Nazirliyinin mövqeyi ortaya qoyulur. Müsahibimizin dediyinə görə hazırda belə iki başlı oyun gedir və buna siyasi manipulyasiya deyirlər. Milli Məclisin üzvü aydınlaşdırıb ki, Rusiya bu saat bununla məşğul olmalıdır. Rusiya tərəfinin işğalla bağlı səsləndirdiyi fikirlər Azərbaycanın əli ilə Ermənistanı cəzalandırmaq istəyi ola bilərmi sualına isə həm söhbətimiz belə cavab verib. İrəvanın bütün davranışları onu göstərir ki, o, sülh müqaviləsinin imzalanmasından yayınır və yekun müqaviləni imzalamaq istəmir. Eyni zamanda Ermənistanda Azərbaycana qarşı yenə də hədələyici bəyanatlar səsləndirilir. O cümlədən revanşizm güclənir. Belə olan vəziyyətdə isə hər an hər şey baş verə bilər. Necə ki, sentyabrda çox ciddi bir toqquşma baş verdi. İndi də bu istisna deyil. Hətta Azərbaycan beynəlxalq hüquqa söykənib öz ərazisində antiterror əməliyyatı keçirmək hüququna da malikdir. Qısası, öz ərazimizdə təhdid yaranacağı təqdirdə preventiv adımlar atmaq bizim müstəsna hüququmuzdur və bu hüququ bizə beynəlxalq hüququn norma və prinsipləri habelə BMT nizamnaməsinin 7-ci fəsli verib. Siz Azərbaycanın hansı yolla Zəngəzur dəhlizini açacağını soruşursunuz. Bu haqda üç tərəfli bəyannamənin 9-cu maddəsində yazılıb. Orada Azərbaycanın əsas hissəsi ilə Naxçıvanı birləşdirəcək yeni yolun tikilməli olduğu yazılıb. Üstəlik, yolu Ermənistan özü tikməlidir və sənəddə maneəsiz hərəkətdən bəhs edildiyini unutmayın. Türkistan az xəbər verir ki, bu sözləri yerli mətbuata açıqlamasında Ermənistanın keçmiş baş naziri Grant Baqratyan deyib. Baqratyan Azərbaycanın Zəngəzur dəhlizinin açılmasına nail olacağını vurğulayıb. Bugün Rusiya Paşinyanın Zəngəzur dəhlizinin açılmasını tələb edir. Bütün bunlar əldə olunan razılaşmaların tərkib hissəsidir. ABŞ və Fransaya gəldikdə isə onlar dəqiq şəkildə bu dəhlizin əleyhinə deyirlər. Nikolun Avropalı müşahidəçiləri dəvət etməsində heç bir yaxşı nəticəyə gətirib çıxarmayacağı faktıdır. Ermənilər veyillənən avaraya çevriləcək. Bəs bizi yaxın gələcəkdə nə gözləyir? Yaxşı heç nə. O bildirib ki, Laçın dəhlizini Paşinyan özü bağlayıb. Azərbaycan Naxçıvana dəhliz tələb edir. Bu haqda üç tərəfli bəyanatda yazılıb. Azərbaycan əlbəttə ki, Naxçıvan yolu açacaq. Amma Qarabağda 3-4 ilə bir nəfər də olsun erməni qalmayacaq. Bugün Qafan və Cirmuqda insanlar evlərini satırlar. Bu deməkdir ki, Zəngəzurda da bir nəfər də olsun erməni qalmayacaq. Qar yağacaq, yollar buz bağlayacaq. Fevralın 7-sində Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabik tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə səhər bəzi yerlərdə çiskinli yağış yağacağı, duman ehtimalı var. Mülayim şimal-qərb küləyi axşama doğru güclənəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında qərb rayonlarından başlayaraq bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və ya dağətəyi rayonlarda sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman, qərb küləyi gündüz bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 5 dərəcə isti, gündüz 5-10 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 5 dərəcə şaxta olacaq. Dağlıq və dağətəyi rayonlarda yollar buz bağlayacaq.